Loqopediya Yunan sözü olub, düzgün nitq tərbiyəsi mənasını bildirir. Loqopediya nitq inkişaf qüsurları haqqında pedaqoji elm olub, bu qüsurların aradan qaldırılması və qarşısının alınması üçün xüsusi təlim və tərbiyə sistemidir. Çinarə, gilasdır. Dərəz. Çiyələk. Çiyələk. Banan. Banan. Çinarə, banan de. Banan. Gilas. Gilas. Çiyələk. Çiyələk. Afərin. Uşaqların ilk inkişafında yaranan bir sıra problemlər zamanı loqopedik masaj və müasir korreksiya üsullu loqopedik məşğələlərdən istifadə olunur. Loqopedik masaj artikulyar aparatda olan bir sıra problemlərin, eləcə də nitq qüsurlarının korreksiyası zamanı tətbiq edilir. Oyun uşaqlarda öyrənmə qabiliyyətini artırır, uşaqlarda inam, təhlükəsizlik, dostluq kimi hisslərin inkişafına kömək edir. Mən də öz timsalımda gələcəyin mütəxəssisi olaraq bütün loqopedləri və defektologları bu gözəl gün münasibəti ilə təbrik edirəm. Salam, əziz loqoped həmkarlarım. Sizi Loqopedlər Günü münasibəti ilə təbrik edir və gələcək işlərinizdə uğurlar arzulayıram. Loqopedlər gününüz mübarək olsun. Loqopedlər gününüz mübarək. Loqopedlər gününüz mübarək.